Salam dəyərli müştərilər. Bildiyiniz kimi bizim dükanda bir çox Adidas dəstlərimiz var. Bu gün isə bizə tam başqa bir Adidas dəstlər gəlib. Bunlar da türk parçasından tikilib, tiftik vermir. Ütü vuranda ütünün izi qalmır. Üç ipli türk parçalarıdır. Zamokları həmişəki kimi, bax gördüyünüz kimi düppədüzdür. Öz dükanımızın malıdır. Aybəniz Kids, etiketlər də Aybənizin etiketləridir. Bu malı 5 yaşından 12 yaşına kimi gedir. 5 rəngi var. Tünd göy, yaşıl, çəhrayı, qara və boz. İnşallah bu malları əldə eləmək istəyənlər Sədərə Ticarət Mərkəzi, sıra 5, korpus 6, mağazin 132-yə gəlib əldə edə bilərlər. Vaxtınız yoxdur, gələ bilmirsiniz, əlaqə nömrələrimizlə əlaqə saxlayın. 055 560 82 82, 055 884 83 83 nömrəsindən əlaqə saxlayın. Mallarınızı istədiyiniz ünvanlara göndərək. Sədərə Ticarət Mərkəzi, sıra 5, korpus 6, mağazin 132, 5 132.